Məktəb normal həmişə kimi keçir. Yaxşı məşq elədik. Biz texniki, taktiki məşqlər vardı. Bir ara istirahat oldu bu neçədən gələn pirdən sonra. Bir ara istirahatdan sonra biz deyirdik 2-3 həftə məşq eləndə bu yarışa gəldik. Təxmin 3 aydır mən döyüşə getməmişdim. Biraz qəribə idi. Biraz normal nə istəmirdim. Sonra yavaş-yavaş birinci döyüşdən sonra yaxşı oldu. İndi baxaraq sabah necə olar. Həmişə kimi də adam rəqibini tanıyır. Ondan məsələn mən Rus rəqiblə döyüşmüşdüm bundan əvvəldən. Həmişə kimi ki, hər döyüşdə ən maksimum gücümüzü iştirak eləyəcəyik. İnşallah baxaraq nə istəsin.